Cəlilabad rayonunun ən təhlükəli ərazisindən, Boyaxınlı kəndindən danışacağıq. Burada qar yağış yağan kimi problemlər də baş qaldırır. Kəndlilərin tək istəkləri odur ki, sürüşmə zonasında yerləşən evlər uçmamış, dərdlərinə əncam çəkilsin. Cəlləbadın Boyxanlı kəndində ona yaxın ailənin yaşadığı ev təhlükə ilə üz-üzədir. Kəndin qarşısında uzun müddətdir ki, sürüşmə zonası hesab olunan təpədə iri torpaq layları axaraq yaşayış evlərinə doğru hərəkət edir. Yağış qar olanda dağda axın müşahidə olunur və yayda da dərin çalalar əmələ gəlir. Qış aylarında torpaq yuğulur, dolur. Onunla bizə 4 dəfə də birləri zəlzələ olub. Onun zəlzələ nəticəsində də laf aktivləşmə olub. Ərazidə əmələ gələn iri çatlara yağış suyunun dolması buradakı sürüşmənin miqyasını zaman-zaman daha da genişləndirib. Bura sürüşmənin ən aktiv olduğu ərazilərindən biridir. Müxtəlif illərdə burada torpaq laylarının kəndə doğru hərəkət etməsi nəticəsində burada gördüyünüz bu dərin çökəklik əmələ gəlib. Artıq sürüşmə zonasındakı bir neçə evdə iri çatlar yaranıb. Hətta vəziyyət o həddə çatıb ki, kəndlilər evlərinin uçmasının qarşısını almaq üçün divarlara beton dirəklər bərkidiblər. Elə ki, su çoxaldı ki, çoxalanda lapan vəziyyət. Bu, görürsən, bura torpaqdır. Gördüyün var, ha? Oradan gələn torpaq. Dağdan gələn. Dağdan Allahın olsun. Bu da yaxşılığı da budamışam ki, o saxlasın da, heç olmasa. O da özü də gedib, o dibinə baxmadın onun. Ağac öz yaxır. Nəyən ki, elə torpaq Allahın olsun. Mütəmadi olaraq deməli olur. Yağış oldu, gür yağışlar. Leysan xarakterli yağışlarda həmişə olur. Bu tərəfdən də ara bir burada seçmoloji zonada, yer dərbənməzət də olanda bir dərəcə olur pis. Alt boş, su, yağan yağışlar, dağlardan axan yağışlar evin altını eləyib horra. Artıq sürüşmə zonasındakı evlərə Fövqəladə Hallar və Ekologiya və Təbii Sərvətlər Nazirliklərinin regional idarələri baxış keçirib, müvafiq tədbirlər görüləcək. Aysən Ələkbərova, Rəhman Məlikov, İTV Xəbər, Cəlləbad.